Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinə yağış suyunun axıdılması üçün nəzərdə tutulan kanalizasiya quyularının qapaqlarının oğurlanması barədə məlumat daxil olub. Rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Qoşqar Əliyev tutulub. Saxlanılan şəxs ifadəsində həmin qapaqları Eldəniz adlı tanışı ilə oğurlayaraq metal qəbulu məntəqələrinə satdığını bildirib. Getdim dostum Eldənizlə lük qapaqlarını götürdüm, satdım lük qapağını maşınımla. Apardıq, satdıq və pulu da bir böldük. Elədiyim işə də peşmanım, qardaş. Bir də belə şey təkrar olmaz. Hazırda oğurluq hadisəsini törətməkdə şübhəli bilinən digər şəxsin saxlanılaraq istintaqa təqdim edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir.